Hər kəsə salam, fərqli qonaq layihəmizə xoş gəlmisiniz. Bugün yanımda çoxumuzun tanıdığı Fatimə var və biz bugün ona sual-cavab verəcəyik. Görək hekayəsi onun necə başlayıb. Salam Fatimə, necəsən? Zəhmət olmasa biraz özündən danışa bilərsənmi? Həyat hekayən necə başlayıb? Buyur. Salamlar hər kəsə. Çox təşəkkür edirəm. Bütün izləyicilərimi, bütün qonaqları, bütün hamını salamlayıram. Hamının günü xoş, uğurlu keçsin. Hamını çox istəyirəm. Mənim həyat hekayəm deyəndə ki, mən Fatimə Qafarova. Mən çox sevinirəm, çünki Allah mənə hər istədiyimi verib. Yəni əsas odur ki, peşəmin dalıncayam. Yəni sənətim çox gözəldir və bu sənətimin dalınca getməliyəm və gedəcəyəm də. Allah Taala mənə çox gözəl bacarıq verib. Ona görə də mən həyat hekayəmlə bağlı heç üzülmürəm. İnşallah ki, siz də üzülməyin, çünki bu həyat hekayəsi həyata gəlmişik ki, biz yaxşı yaşayaq, gözəl yaşayaq, üzülməyək, ağlamayaq. Onsuz da enində sonunda bu dünyada biz qonağıq. Enində sonunda o birisi dünyada yaşayacağıq. Ona görə də bu həyata gözəl həyat yaşamağa gəlmişik. Allah Taala hərəyə bir bacarıq verib. İndi neyniyək? Hamının bir bacarığı var. Bəzi adamlar onun çalışırlar ki, öhdəsindən gələrlər və eləyə bilmirlər, amma bundan zövq almalıdırlar, pes etməməlidirlər. Belə çıxsa eləməlidirlər hər şeyi. Amma mən çalışıram ki, həmişə hər şeyi bacarım. Yəni həmişə də hər şeyin öhdəsindən, altından çıxa bilirəm. Bəs musiqiyə necə başladınız? Musiqiyə başlamaq, mən əslində qabaqlar bir-iki dənə belə sadə mahnılar oxuyurdum, oynayırdım. Sonra getdim məktəbə. Məktəbdə aldım musiqi dərsləri. Sonra 7-8 yaşımda hiss elədim ki, mənim səsim var, yəni mənim bacarığım var. Dedim, bunu gecikdirməyim, elə başlayım səs prosesimə, səs bacarığıma başlayım. Getdim, musiqi təhsili aldım. İndi tərifləmək kimi olmasın, belə bacarıq var da, yəni potensial var. Niyə yanır bu ocaq? Yanıb könül qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. İnşallah ki, daha da davamlı olar. Bəs ən böyük arzun nədir bu həyatda? Ən böyük arzum, hər efirdə deyirəm, mən xalq artisti olmaq, gözlərimin açılması və sair belə arzularım var. İnşallah ki, hamısını gerçəkləşdirərəm. Leyla Əliyeva xanım sizə klip çəkdirib. Bu haqqda da bizə məlumat verə bilərsənmi? Bəli, Leyla xanım mənə bu yaxınlarda, bu il deyəsən, klip çəkdirdi. İnşallah ki, klip çıxacaq. İnşallah ki, bəyənərlər, izləyicilərim hamı bəyənər. İnşallah ki, mən özüm də bəyənərəm. Çox maraqlıdır mənə görəsən klipim necə çıxıb, nətərdir, nətər deyil. İnşallah ki, qəşəng çıxar. Mən də arzu edirəm ki, klipim gözəl çıxsın. Ona çox təşəkkür edirəm Leyla xanıma klip haqqında. Klip üçün çox təşəkkür edirəm. Leyla xanıma, Leyla xanımın ailəsinə, Cənab Ali Baş Komandanımızın ailəsinə çox təşəkkür edirəm və Mehriban xanım Əliyevaya təşəkkür edirəm ki, mənim kimi bütün uşaqların yanındadır, uşaqlara dəstəkdir və mən buradan çatdırmaq istəyirəm ki, mənim oxuduğum mahnıların sözləri Leyla xanım Əliyevaya bəzən də Baba müəllim Vəziroğluya aid olur. Musiqisi isə həmişə Kəmal müəllimə aid olur və mənim oxuduğum mahnılarda onu çatdırmaq istəyirəm ki, əsərdir. Çox sevinirəm. Onlar icazə verirlər mənə oxumağa mahnılarımı. Həmişə də gözəl alınır mahnılar. Mən də sizi də bəyənirəm. Bəs biraz bizə atanız haqqında danışa bilərsiniz? Atam
2020-ci ildə 2-ci Qarabağ müharibəsində getmişdi, iştirak eləmişdi. Mənim hələ onda 5 yaşım var idi. Heç nədən anlayışım yox idi hələ ki. Qayıtmışdı atam, təzədən işinə gəlmişdi. İndi də atam hərbiçidir. İnşallah davamlı olar, hər şey davamlı olar. Hər şey üçün səbir lazımdır. Mən də elə səbir eləyirəm. Çünki səbir çox yaxşı bir şeydir. Səbir eləmək o qədər yaxşı bir şeydir ki, onu eləsən bütün möcüzələr gəlib bizi tapacaq. Amin. Bəs biraz da bacınız haqqında danışa bilərsiniz? 2016-cı ildə olmuşdu bacım anadan. Bacım gəldi 8 yaşında 2024-cü ildə qan xərçəngi çıxdı. Biz onun üçün çox ağladıq, dualar elədik, səbr elədik, hətta indi də səbr eləyirik. Gəldi qan xərçəngi çıxdı. Biz də gəldik Bakıda qan institutunda indi müalicə alır. İnşallah ki gözəl keçər müalicəsi. İnşallah ki sağalar, təzədən eyni halına qayıdır. Bəs rəfiqələriniz varmı ümumiyyətlə belə? Rəfiqə deyəndə belə çox da belə bağlantılı bir dostum o qədər də deyil. Amma ki rəfiqələrim, yəni güvəndiyim adamlar var. Nə gözəl. Bəs bizə biraz mahnı oxuya bilərsinizmi? Kipriklərin oxdur, qaşın kamandır, qaşın kamandır. Kipriklərin oxdur, qaşın kamandır, qaşın kamandır. Ay qız məndən üstün dərmə amandır, gözəl məndən üstün dərmə amandır. Həsrətin ilə hər zaman, həsrətin ilə hər zaman, gözüm qaldı bu yollarda ala göz. Həsrətin ilə hər zaman, həsrətin ilə hər zaman, gözüm qaldı bu yollarda ala göz. Gözüm qaldı bu yollarda ala göz. Çox qəşəngdir, alqış. Çox qəşəngdir həqiqətən səsin. İnşallah ki daha böyük yerlərə gələrsən. Yəni səni orada biz görmək istəyirik. Bəs bu həyatda sizə ən böyük dəstək olan, yəni siz deyirsiniz ki, həqiqətən yəni çox sağ olsun ki, o bu həyatda var, mənə çox dəstək olur. Bu insan kimdir? Mənə çox adam dəstək olur. Nənəm, atam, hər kəs mənə demək olar ki, dəstək olur. Amma mənə ən çox dəstək olan, mənim ən çox sevdiyim adam bu dünyada babamdır. O mənə daha çox dəstək olur hamıdan. Onu mən hamıdan çox istəyirəm bu dünyada. Nə yaxşı ki, o var. Mənim babam həmişə məni çox istəyib. Mən də həmişə onu çox istəyəcəm. Həmişə babamın başını uca eləyəcəyimə ona söz verirəm. Biraz da bizə məktəb həyatınız haqqında danışa bilərsiniz? Məktəb həyatı haqqında deyəndə ki, mən 5-ci sinifdə oxuyuram. Elə dərslərimi yaxşı oxuyuram. Sinif yoldaşlarımdan bəzilərini sevirəm. Çox istəyirəm. Məsələn, ən çox Aylini çox istəyirəm. Bir dənə Aylinlə dostam. Elə rəfiqə kimi bir şeyi dostdur. Ona görə də ən çox
ailəni çox istəyirəm. Məktəb həyatım deyəndə müəllimlərimizdən bəzilərini çox istəyirəm. Məsəl üçün mənim ibtidai sinif rəhbərim Nigar müəllimədir. Onu hamıdan çox istəyirəm. Çox gözəl müəllimə olub. Həmişə də məni çox istəyib. Sonra ibtidai sinif rəhbərim, tərbiyəçim Cəmilə müəllimədir. Mən onu çox istəyirəm. O da məni çox istəyib. Həmişə yanımda olduqları üçün Nigar müəllimə, Cəmilə müəllimə mən onları çox istəyirəm. Sonra mənim musiqi müəlliməm, daha doğrusu tək mənim yox, bütün uşaqların musiqi dərsi də o müəllimə Kifayət müəllimədir. Onu da mən çox istəyirəm. O da məni çox istəyir. Çox gözəl dərslər keçirilir. Məsələn, BSG, KSG olanda mən həmişə musiqidən 5 alıram. O birisi fənlərdən də 5 alıram, amma ən çox mən həmişə musiqidən 100 bal alıram. 100 baldan aşağı düşmürəm. Məsələn, Azərbaycandan olur ki, Azərbaycan dilindən 85, 90, 95, 80, riyaziyyatdan da olur məsələn 90, 80, 95 belə qiymətlər alıram, amma musiqidən həmişə mən 100 almışam. Çünki musiqi haqqında bildiklərim yəni var. İnşallah ki, Allah hamının yolunu, tək mənim yox, hamının yolunu açıq eləsin. Qeyd etdiniz Azərbaycan dili fənnindən də yüksək qiymət alırsınız. Sizin üçün Azərbaycan nə deməkdir? Bizim üçün Azərbaycan vətən, torpaq, gözəl millət, dövlət, xalq deməkdir. Azərbaycan, bizim Azərbaycanımız var, çünki bizim Azərbaycanımız var. Ona görə ki, bizim şəhidlərimiz sayəsində var Azərbaycan əslində. Bizim Allah şəhidlərimizə rəhmət eləsin, ruhları qarşısında baş əyirəm. Allah şəhid analarına səbir versin. Allah qazilərə şəfa versin. Allah hərbiçiləri qorusun. Bütün vətən uğrunda canlarından, qanlarından keçmiş şəhidlərimizə mən təşəkkür edirəm ki, Azərbaycanın adını belə yaşatdılar. Ona görə də mənim üçün Azərbaycan bu deməkdir. Hər kəs şəhidlərimizin qarşısında baş əyir. Həqiqətən hərbiçilərimiz, əsgərlərimiz Allah onların canlarını sağ eləsin. Gördüyünüz kimi Fatimə həqiqətən mənəvi cəhətdən çox güclü bir qızdır və demək olar ki, çoxumuz bəlkə də bu qədər güclü deyilik mənəvi cəhətdən, amma görürsünüz də o necə də güclüdür. Fatimə, bəs başqa əlavə etmək istədiyin məlumatlar varmı özün haqqında? Bəli, var. Mənim ayın 21-i qardaşım, bir dənə qardaşım var idi mənim. 2 yaşı var idi. Çox balaca idi. Hələ mən onu çox istəyirdim. Evdə ən çox sevdiyim adam o idi. Qardaşım ayın 21-i cənnətə köçdü. Mən Allahıma şükür eləyirəm ki, Allah bu dəqiqə qardaşımın yanındadır. Qardaşım bu dəqiqə bizə baxır göydən. Bizə deyir ki, yaxşı ki, mən bura gəlmişəm. Allaha çox şükür eləyirəm ki, qardaşım belə gözəl bir yerdədir, cənnətdədir. Əlavə deyə biləcəyim bir şey var bizə? Yəni insanlara nə demək istəyirsən? Yəni necə səbirli olsunlar bu yolda, ümumiyyətlə, yəni həyatda necə səbirli olsunlar? İnsanlara demək istəyirəm ki, çox insan belə hər şey üçün belə özünü çox belə necə deyim, səbirsiz hiss eləyir, özünü belə tək hiss eləyir, tənha hiss eləyir. Amma kimsənin də yanında heç kim belə olmasa, heç kim olmasa belə, qohumu, əqrəbası, nəsli, anası, atası onun yanında səbr eləsin. Onun yanında çünki Allah var. O səbr eləyənə, o səbr eləyir. Allah böyükdür. Allah hamının üzünə gözəl qapılar açır, şəfalar açır, möcüzələr yaradır. Mənim Allaha inancım tamdır. İnşallah ki, hamı səbirli olsun. Səbirli olmasanız, səbirli olmasanız belə səbirli olmağa çalışın. Çünki səbir Allahın işidir. Çünki səbir çox önəmli, çox vacib bir şeydir. Səbir eləməsəz heç bir nailiyyət üzrə qazana bilməzsiniz. Heç bir nailiyyət əldə edə bilməzsiniz. Ona görə də insanda bir biliyin sahibi olmaq üçün
Fərq eləmir müğənni, sənətkar, rəqqas, bir ifaçı və ya həkim, müəllim, polis başqa bir şey. Əgər bu nailiyyətləri əlinizdə eləmək istəyirsinizsə, məncə səbir lazımdır. Çox sağ olun. Buyurun, siz çox sağ olun. Gördüyünüz kimi həqiqətən Fatimənin ümumiyyətlə sözləri mənə çox təsir elədi. Yəni mənəvi cəhətdən çox güclü bir qızdır. İnşallah ki, hamıya Allah Fatimənin ürəyindəki o səbirdən, o güclü duyğudan verər. Bugünkü verilişimiz bu qədər idi. Bəyənməyi, bizə abunə olmağı unutmayın. Çox sağ olun. Şərh də yazsanız çox sevinərik. Sağ olun.